Azərbaycan Respublikasının ElmVə Təhsil Naziri tərəfindən keçirilən Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 6-cı qranat müsabiqəsinin fərdi kateqoriya üzrə qalibi Lənkəran rayonu Liman şəhəri İlqar Mahmudov adına 1 saylı Tamurta məktəbin kimya müəllimi Həbibova Fidan Şakir qızının Təlim prosesinə ekspres qiymətləndirmə metodunun tətbiqi layihə çərçivəsində 16-20 noyabr tarixlərində Təhsildə ekspres qiymətləndirmə adlı təlimlər keçirilib. Təlimlər zaman Lənkəran rayonu Liman şəhəri 5 saylı Tamadta məktəbin müəllim və şagirdləri ekspress qiymətləndirmə metodunun mahiyyəti, funksiyaları və tətbiqi ilə tanış olublar. Layihənin bağlanış mərasimi Liman şəhəri 1 saylı Tamadta məktəbin direktoru Sevər Ağayevanın iştirakı ilə həyata keçirilib. Bağlanış mərasiminin sonunda təlim iştirakçılarına sertifikat təqdim olundu.